Beynəlxalq məsələləri araşdıran erməni ekspert Suren Sarkisyan artıq Ermənistanın xarici ölkələrdəki bəzi səfirliklərinin təhlükəli addımlar atmağa başladığını deyib. Stat, İkinci Qarabağ müharibəsindən sonra Azərbaycanın Ermənistana təklif etdiyi sülh müqaviləsi hələ də cavabsız qalıb. İrəvanda radikal düşüncəli siyasətçilər, politoloqlar bunu özləri üçün arzu olunmaz hal saysalar da, yerli media dəfələrlə ölkə rəhbərliyinin sülhdə maraqlı olmasını gizlətmədiyini yazıb. Statın sonu. Onun sözlərinə görə Ermənistanın xarici ölkələrdəki bəzi səfirləri çox təhlükəli tezislər irəli sürürlər. Xüsusilə də fəaliyyət göstərdikləri ölkələrin hakimiyyət orqanları ilə görüşərkən, onlardan sülh dövrünün açılması üçün kömək istəyirlər. Yəni deyirlər ki, Dağlıq Qarabağ problemi artıq həll olunub. Qondarma artsaq artıq Ermənistanın prioritet məsələsi deyil. Gördüyümüz kimi bu elə rəsmi Bakının da tezisidir. Həmin ölkələrdə bu İrəvanın Qarabağdan tamamilə imtina etməsi mövqeyi kimi qəbul edilir. Onlar səfirlərimizin məlum mövqeyinə reaksiya kimi adətən belə cavab verirlər. Yaxşı ki, bir halda ki, artıq Qarabağa ehtiyacınız yoxdur, onda diqqətinizi başqa məsələlərə yönəldin. Maraqlıdır, Ermənistan diplomatiyasında yaşanan bu tendensiya nədən xəbər verir? Söylənən fikirlərlə bağlı politoloq Yeganə Hacıyeva baş xəbəri açıqlamasında bildirib ki, Ermənistan və onun havadarları qəbul etsə də, etməsə də Qarabağ münaqişəsi artıq həll olunub. Bəzi məsələlərin isə həlli yolları qalıb. Bu mövzuda üstünlüyü Azərbaycan tərəfdədir. Müharibənin qalibi kimi həm də hüquqi amil bizim tərəfdədir. Münaqişələrin həlli beynəlxalq hüquqa və bir də güc amilinə əsaslanır. Ermənistan bəzi narahatlıqlar yaradır ki, prosesi uzatsın. Ermənistan bilir ki, onun gələcək mövcudluğu bir sıra məsələlərdə geriyə addım atmaqdan keçir. Bunun kökündə həm də beynəlxalq hüquqa hörmət durur. Onlar bilir ki, olmayan arsağı qabartmaqla yalnız vaxt itirmiş olacaqlar. Bu həm də Ermənistanın bəzi ölkələrlə ikili münasibətlərinin prioritetlərinin formalaşmasına ciddi əngəllər yaradır. Çünki sübut olunub ki, Qarabağ Azərbaycanın hüquqla tanınan ərazisidir. Reallıq bundan ibarətdir ki, Ermənistan xarici siyasət kursunda Qarabağla bağlı iddialarını arxa plana keçirir. Düzdür, tam imtina etməsə də prioritet sırasından çıxarır. Azərbaycan Prezidenti dünyanın nüfuzlu kütləvi informasiya vasitələrinə verdiyi tutarlı müsahibələrin və ordumuzun yaratdığı reallıqların bu stereotipin formalaşmasında ciddi rol olub. Bir də ki, heç də bütün dünya erməni diasporunun təsiri altına düşən 3-4 korrupsioner lobby qrupundan ibarət deyil. Dünyada obyektiv mərkəzlər, ölkələr də az deyil. Onlar həm də dünyadakı İctimai rəyin formalaşmasında önəmli rolu oynayır. Azərbaycan öz tutduğu yola davam etməlidir. Ermənilər sonda anlayacaq ki, xırda təxribatlarla nəyəsə nail olma mümkün deyil və yavaş-yavaş bütün reallıqları öz xoşları ilə qəbul edəcəklər.